Hansı generatif orqan və ya orqanlardan bilavasitə vegetativ orqan əmələ gələ bilməz? Nəzərə almaq lazımdır ki, vegetativ orqanlar əsasən toxumdan inkişaf edir. Yəni biz toxumun düzəlməsində də görürük ki, kökçük və gövdəcik əsasən bilavasitə toxumdan inkişaf edir. Ona görə də çiçək və meyvədən heç vaxt vegetativ orqan formalaşa bilməz. Və düzgün cavab B bəndi.